Salam dəyərli izləcilər. Bu gün yeni bir satış videomuzla qarşınızdayıq. Bu gün sizə təqdim edəcəyimiz e, Xəzər rayonu, Mərdəşən qəsəbəsi, Həzi Aslanov küçəsində yerləşən bir villadır. Villanın həyət hissəsində hey hazırda qapısını, giriş qapısını görürsüz. Həmçinin maşın üçün rəliz darvazası var. 13 sot torpaq ərazisində yerləşir e, bu villa. Tikili sahəsi 450 kvadratmetrdir. Qarajı mövcuddur e, villanın geniş bir həyətə sahibdir. Həyəti e, tam ətlə döşənib. Geniş bir həyəti var. Ə e, evin arxa tərəfinə, villanın arxa tərəfinə keçək. 13 sotda yerləşir, bir daha qeyd edək. E, villa qeyd edə ki, evdən e, 4 daş kürsülüdür. Yaxınlıqda ehtiyac duyulan bütün iaşa obyektləri mövcuddur. Mərdəkan qəsəbəsində yerləşir. Mərdəkan-Şıxışlı-Şuvalanın girişinin e, kəskinməsində yerləşən Bravo Marketin e, arxasında təxmini 1 kilometr məsafəsində yerləşir Bravo Marketin. Evin arxa tərəfində hazırda geniş bir həyəti var, bir daha qeyd edək. Hovuzu mövcuddur. Təmirlə bağlı qədər hələ e, hovuz tam yekunlaşmayıb. Deməli orda hovuzun çərçivəsi yekunlaşım, sadəcə motor hissəsi qalıbdı və o da tam hazırlanıb, müştəriyə təhvil verildicək. <coughs> Həyətində bir bissetkası var. Geniş bir bissetkası var. Bissetkanın tikili sahəsi 120 kvadratmetrdir. Bissetkaya daxil olaq və onu da sizə təqdim edək. qapıları baxın bu formada açılır. Çox gözəl bir dizayna sahibdir bu villa bisetkası da həmçün bisetkası döşəmələri istidir. Baxın burada da kombinə xətlərini görürsüz. Və burada da manqalısı var bisetkanın. Çox gözəl işıqları falan, hamısı hazır vəziyyətdədir. Evdə su, qaz, işıq daimi idi, istili sistemi kombidir. Hazır ıı, evin 2 kombisi var, hazır vəziyyətdə. Qaydaq yenidən həyətə, pisetkaya və manqalniyə hərəsinin giriş var, həm içərədən, həm çöl tərəfdən hərəsinin ayrıca girişi var. Həmçinin həyətində ayrıca hamam tualet yəni sanitar qovşağı mövcuddur. Və ə, ayrıca bir paltar dəyişmə otağı var. Baxın, bu paltar dəyişmək üçün olan nəzərdə tutulan otaqdır. Və bu da evi daha da düzəldir. Həyətin sanitar qovşağıdır, hamam və tualet hər ikisi bir yerdə. Aksessorlarla quraşdırılıb, tam hazır vəziyyətdədir. Ə, Unitazı asiatikdir, yəni yerdən havalandırması var. Və buranın da döşəmələri istididir. Geniş bir həyətə sahibdir, özünüz də görürsüz, çox gözəl bir dizayna e, sahibdir bu villa. Həyətində qeyd edək ki, ayrıca bir çəni də var, e, su çəni, 3 ton su 3 tonluqdur. Baxın, görürsüz özünüzdə 3 tonluq bir su çəni var. Onun su torpaq arasında yerləşir bu villa. Evin villanın daha doğrusu bu hissəsindən də çölə giriş-çıxışı var. Daxil olaq evə. Baxın, bu hissədən daxil olur və bu arxa tərəfindən, ön tərəfindən də təbii ki, daxil ola bilərik. Burada balaca bir garderobunuz, siz həzırda tutub əşyalar yığa bilərsiniz. Buradan isə evin zal hissəsinə girişdir. Qeyd edək ki, ə, ev 5 yataq otağı, zal, ə, studio mətbəxdən və həmçinin 4 sanitar qovuşaqdan ibarətdir. Baxın, bu zallı birləşik mətbəxdir, yəni studiya mətbəxdir. Tam hazır vəziyyətdədir. Evdə su, qaz, işıq daimidir. Təmirlə əlaqədar bəzi e, detallar qalıbdı. Onlar da satış yekunlaşdıqda, yəni müştəriyə təhvil verildikdə yığışdırılaraq hazır şəkildə təhvil veriləcək. Geniş bir zalı var. Və buradan e, kürsülüdür. Yəni dəhliz hissədən zala keçid kürsülüdür. 2 daş kürsü var. Bu giriş qapısıdır. Sizə təqdim edək. Hazır vəkilikdənibdi. Kürsüyəm. Aha. Baxın, bu həyat hissəsidir. Biraz əvvəl sizə təqdim etdik. Qeyd etdik ki, ev <coughs> yerdən 4 daş kürsülüdür. Qayıdaq yenidən evin içərisinə. Və yenidən zala keçək. Zalın bu hissəsində ayrıca bir yenə gardırob otağı var. Lazımlı və lazımsa əşyalar yığmaq üçün. Daha doğrusu texnik otağı düzüsürəm. ünsdə istifadə, başqa bir məqsədlərlə də istifadə oluna bilər təbii ki, e, otağın funksiyasına, otağın şəraitinə uyğun olaraq. Zal işıqlıdır. Yəni gördünüz kimi geniş bir zalı var və işıqlıdır. Və indi isə keçək digər hissələrə. Burdan baxın bu pilləkənlər garaja gedir. Birazdan sı garajı da təqdim edəcəyik. Bu hissə e, evin Bizim üçüncü yataq otağıdır. Geniş bir yataq otağıdır bura və buranın da ayrı həmsən işığı var. Burada buranın da ayrıca bir e, sanitar qovşağı mövcuddur. Hamam və tualet, hər ikisi bir yerdə. Bütün aksessuarlar quraşdırılıb, hazır vəziyyətdədir. Qayıdaq e, dəhliz hissəyə. Dəhlizə qayıtdıqda Ə birinci yataq otağının yanında ümumi bir ə, sanitar qovşaq mövcuddur. Bütün aksessuarlar burada da quraşdırılıb. Havalandırması var, hava çəkəni var. Baxın, belə bir gözəl sanitar qovşaq var evimizin. Qaydaq dəhlizə Xəzər və Mərdəkan qəsəbəsində yerləşir bu villa. Həzir Əslama küçəsində Bravo Marketin arxasından, bir arxasında 1 kilometr məsafədə yerləşir. Bu isə digər otaqları keçə hissədir və burada da gördünüz kimi 4 daş kürsüsü var. Və buranın işıqları, bu hissəndə hələ işıqları çox maraqlı formada hazırlanıb, yandırıp söndürəndə fərqli rənglər alır, rənglərini dəyişir. Bakın. Böyle bir güzel dizayna sahipti. Ve buradan diğer otaklara geçeyim, bu evin ikinci yatak otağıdır. Işıklıdır. Penceresi evin hayatını açılır. Böyle bir geniş yatak otağımız var. Ətrafda ehtiyac olan bütün yaşayış obyektlərinə yaxındır. E, Yaxınlıqda məktəb mövcuddur və həmçinin digər dayanacağa yaxındır, yola yaxındır. E, Burdan e, növbəti yataq otağına keçirik. Bu evin 3-cü yataq otağıdır. Burada həmçinin geniş bir işıq otdır. Evdə döşəmələr islidir. Evin döşəmələri bütün döşəmələri islidir. Qaydaxtənizə Dəhizə qayıtdıqda baş tərəfdə ə, digər bir yataq otağı yerləşir. Evin digər bir yataq otağındayıq. Bura da işıqlıdır, genişdir. Pəncərələri həyətə açılır evin ön tərəfinə. Və burada ə, evimizin ayrıca bir yenə sanitar qovşağı mövcuddur. Aksessuarlar bütün sanitar qovşaqlarda, həm e, həyətdəki, həm evdəki bütün sanitar qovşaqlarda quraşdırılıb, hazır vəziyyətdədir. Su, qaz, işıq daimidir. İstilik sistemi hazır kombidir. Evdə 2 ədəd kombi mövcuddur. Qayıdaq yenidən dəhlizə. Və dəhlizə qayıtdıqda son olaraq e, villanın digər bir yataq otağı, sonuncu yataq otağını sizə təqdim edəyəm. Bura da işıq. Onda təmirlə əlaqədar gördüyünüz detallar qalıbdı. Bəzi onlar da müştəriyə yığışdırılaraq tam hazır şəkildə təhvil veriləcək. Yenidən də diqqətə qaydaq. Evdə internet e, mövcuddur. Kamerası var. Yenidən e, zala gedəndə həliss hissədəyik. Evin giriş hissəsində Və burdan artıq ə, qaraş hissəyə keçibdi. Oranı da siz təqdim edir. Burada da belə bir hissəsi var. Və burdan qaraja keçirik. Evdə dedi ki, kombi hazırdır, hazır vəziyyətdədir bu kombi xəttənin birincisidir. İnternet mövcuddur, qeyd etdik ki, hamısı burdadır. Geniş bir qaraşı var, evin alt hissəsinin jalousdurvaza ilə açılır, yəni avtomatik jalousdurvazadır. Və burada 2 dənə əlavə otaq mövcuddur. Təqdim edək onları sizə. İşıqlıdır. Amma dün digər, o digər otağı da sizə təqdim edək. Çox gözəl dizayn olunub, hazırlanıbdır bu villa. Xəzər rayonu, Mərdəkan qəsəbəsi, Həzzatlıoğlu küçəsində yerləşir. Bravo Marketin e, arxasından 1 kilometr məsafəsində, 1 kilometr məsafədə yerləşir. Ətrafda ehtiyac duyulan bütün yaşayış obyektləri mövcuddur. Məktəbə, e, məktəb məhz bu ərazidə. Dayanacağa və yola yaxın bir ərazidir. 10 so torpaq ərazisində yerləşir. Tikili sahəsi 450 kvadratmetrdir. Bisetka e, evin, daha doğrusu villanın tikili sahəsi 450 kvadratmetrdir. Bisetka isə 120 kvadratmetr tikili sahəyə sahibdir. 5 yataq otağı, zal, studiya mətbəx, 4 sanitar qovşağı mövcuddur. Evdə internet və kamera var. Suyu, qazı, işığı daimidir. İstilik sistemi hazır kombili, 2 ədəd kombisi var. Sənədi kupçadır, yəni çıxarışdır qiyməti 530 min manata satışa çıxarılıb bu villa. Real alıcılar üçün qiymətlər aşağılaşmada olacaq. Satıcı ilə əlaqə saxlamaq istəsəniz, videomuzun sol aşağı küncündəki nömrələrlə əlaqə saxlaya bilər və sizi maraqlandıran sualları ünvanlayaraq cavab əldə edə bilərsiniz. Həmçinin gəlib villanın yerində də görə bilərsiniz. Həmçinin siz də öz elanların, öz əmlakınızın reklamını Amma kəz saytında, Facebook və Instagram səhifələrində və YouTube kanalında yerləşdirmək istəsəniz, videomuzun sol yuxarı küncündəki nömrə ilə əlaqə saxlayaraq ə, suallarınızı ünvanlaya bilər və sifarişinizi verə bilərsiniz. Bu günlü bizdən bu qədər. Videomuzu bəyənməyə, rəy bildirməyə və yeni satış videolarımızdan xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirişləri aktiv etməyi unutmayın. Növbəti satış videolarımızda görüşmək ümidi ilə, hələlik